İran-Pakistan sərhədinin yaxınlığındakı Sistan və Balucistan əyalətinin Şirqan şəhərində naməlum şəxslər sakinlərə atəş açıblar. Bu barədə Meher agentliyi yerli mənbələrə istinadla məlumat yayıb. Bildirilib ki, silahlı hücum nəticəsində ən azı 9 nəfər həlak olub. Qeyd olunub ki, naməlum şəxslər şəhər sakinlərinə atəş açıblar. Agentlik hücumun qurbanlarının İranlı olmadıqlarını bildirir. İranın sərhəd bölgələrində fəaliyyət göstərən heç bir qruplaşma hələ ki hücumun məsuliyyətini üzərinə götürməyib.